Ist das ein Çölüm kimi Zülfüm perişan olması yanı Ist das ein Çölüm kimi Zülfüm perişan olması yanı O kader çevretmen ah etme imkan olmasa yanı Derdi eşki Derdi eşki Qəsti can etməkdə mən həm şakirəyəm İstərəm cismimdə dərd olsun Dəxi can olmasın Ay canım yari
Son görünmez deseler sende inanmam şekim lütfeden her nece baksam tenine
Thank you.